Ünvanlı sosial yardımla bağlı vətəndaşlara müraciət var. Bir sıra hallarda vətəndaşlara ünvanlı sosial yardım almaqda güya köməkli edəcəkləri vədləri ilə onların vəsaitlərini mənimsəməyə çalışan vasitəçilərin olması faktları ilə qarşılaşırıq. Bu barədə Dövlət Sosial Müdafiə Fondunun ünvanlı sosial yardımın düzəldilməsi ilə bağlı vətəndaşlara müraciətdə deyilir. Fond tərəfindən bu barədə bir neçə dəfə xəbərdarlıq məlumatları paylaşılaraq vətəndaşlara belə dələduz vasitəçilərdən uzaq olmaq tövsiyə edilir. Bir daha vətəndaşların diqqətinə çatdırırıq ki, ünvanlı yardımın təyinatı elektron sistem üzərindən hər hansı kənar müdaxilə mümkün olmadan həyata keçirilir deyə məlumatda qeyd olunur. Yəni deyir, əgər sizə ünvanlı sosial yardım düşürsə düşür, düşmürsə düşmür. Kimsə deyir ki, sənə düzəldəcəm, 2 ayın yardımını özüm alacağım, 3 ayın yardımını özüm alacağım, belə vədlər verərək şirinlikləndirənlər olur. Onların adam xüsusi etdikləri nəsə yoxdur. Onsuz da o sizə düşürdüsə, düşürdü yəni. Bəli. Özləri nəsə Amerika icad eləmirlər. Eynən. Bu məsələni də diqqətdə saxlayırıq. Buraxılış ərzində bir bağlantı etməyə çalışacağıq müvafiq şəxslərlə.